Salam efirde Muhammed Haberler buraklaşıdır. Studiyada Arazi Maşov işləyir. Gürcistanda koronavirusa 5 yeni yoluxma halı aşkar edildi. 4 nəfər isə sağaldı. Sözü gedən göstəricilərlə bu vaxt üçün Gürcistanda koronavirusa yoluxanların sayı 1341-i təşkil edir. Daha 4 pasiyent sağaldı. Sağalanların ümumi sayı isə 1092-ni təşkil edir. Yeni hallardan 3-ü Acaradandır, 2-si Kobuleti klasteri ilə əlaqədərdir. Havana kafesində artıq aşkarlanmış hallarla kontakta olan insanların virusa yoluxması təsdiqlənib. Cəmidə Kobuleti'dən 5 vətəndaşın koronavirusa yoluxması təsdiq olunubdur. 60 nəfər epidemioloji baxımından tədqiq olunub və karantina yerləşdirilibdir. 12 nəfər isə özünü təcrid edib. Əlavə 110 nəfərdən PCR testlər üçün nümunələr götürülüb. Tədqiqatın cavabı sabah səhər üçün məlum olacaq. COVID-19-a yoluxan bir qadının isə səyahət tarixi var. Turizm mövsümünün təhlükəsiz şəkildə keçməsi məqsədi ilə Acarada yeni kampaniyaya başlayıb ki, ona da könüllülər qoşulacaqlar. Onlar Səhiyyə Nazirliyinin rekomendasiyalarının yayılması və ziyarətçilər üçün məlumatın çatdırılması istiqamətində çalışacaqlar. Könüllüləri qırmızı xaç hazırlayacaqdır. Gürcüstan Avtomobil İdxalçıları Asosiasiyası baş nazirə müraciət edir. Onlar sosial müraciəti dövlət dəftərxanasına təqdim etdilər. Onlar avtomobillərin gömrük rəsmiləşdirilməsinin mayın 1-dən sonra ölkəyə avtomobil gətirən insanlara şamil olunub-olunmayacağı ilə maraqlanırlar və 13 avqust tarixində hökumət iclasında səsləndirilən təşəbbüs ilə bağlı əlavə izahat tələb edirlər. Müdafiə Nazirliyi rezervistlərə qəbul etməyə başlayır. Ərazi ehtiyatları Tbilisi, Sxeta, Acara, Quriya, Samigrolozo, Mosvaniti və Kaxiti bölgələrində yaşayan 18-dən 50 yaşına qədər vətəndaşlar qəbul ediləcəklər. Aktiv rezervə qoşulmaq könüllü və maaşlıdır. Ərzəçi Müdafiə Nazirliyi ilə 5 illik müqavilə imzalayır və hər 1 il ərzində 45 günlük hazırlıqdan keçir. Onun illik minimum əmək haqqı isə 2700 laridir. Ayrıca 18-22 yaşda daxil olmaqla tələbələr rezerv xidmətinin bir müqavilə müddəti başa çatdıqdan sonra məcburi hərbi xidmət borcunu ödəmiş sayılacaqlar. Prokurorluq fırıldaqçılıq skeminin üstünü açdı. 3 şəxslə bağlı cinayət təqibi başladılıb. Söhbət ABŞ vətəndaşına məxsus küllü miqdarda pul vəsaitinin fırıldaqçılıq yolu ilə əldə ələ keçirilməsi və qanunsuz gəlirin legallaşdırılması faktından gedir. Küllü miqdarda narkotik vəsaitinin əldə olunması, saxlanılması faktı ilə bağlı yaxalama. Polis Kvemokartildə 2 kilogramdan artıq narkotik vəsaitini götürüb, bir nəfər saxlanılıb. Hüquq mühafizəçilər müqəssiri Tetrisxaro munisipalitinin ərazisində avtomobillə hərəkət edərkən saxlayıblar. Avtomobildə aparılan axtarış nəticəsində isə heroin, morfin və kodein tərkibli narkotik vəsaitlər aşkarlanaraq götürülübdür. Cinayət 8 ildən 20 ilə də yazıldıqdan məhrum edilməni nəzərdə tutur. Gyorgi Şakaraşvilinin işi ilə əlaqədar təyin olunmuş kompleks ekspertizanın cavabı yaxın zamanlarda məlum olacaq. Bu barədə müstəqil ekspert Aleksandr Gecadze bəyan etdi. Onun sözlərinə görə bu nəticə ilə bütün suallara cavab veriləcəkdir. Türkiyədə ötən bir gün ərzində 1192 nəfərin COVID-19-a yoluxması müəyyən olunub. 19 nəfər dünyasını dəyişib. Azərbaycanda yoluxanların sayı 112 ilə artıb. Ermənistana gəldikdə isə burada 38 yeni yoluxma halı qeydə alınıb. 7 insan vəfat edib. 71 pasiyent isə sağılıbdır. Rusiyada rəsmi statistikaya görə son bir gün ərzində 4892 yoluxma halı aşkar edilib. 55 nəfər virustan dünyasını dəyişib. Verilişimiz sona yetdi. Yenidən görüşənə dək. Sağ olun.